Pandemiyanın yarattığı çətinliklərə baxmayaraq idmançılarımız yaranan fasilədən sonra fiziki hazırlığı bərpa etmək üçün səylərini əsirgəmir. Dünya Capoeira Federasiyası tərəfindən təşkil olunan Joga Maneira çempionatına azərbaycanlı idmançılar da qatılıblar. Ümumilikdə 20 ölkədən 100-ə yaxın capoeiraçının iştirak etdiyi yarışda Respublikamızı 8 idmançı təmsil edib. Koronavirus pandemiyası səbəbindən ənənəviliyini itirən dünya çempionatı onlayn formatda keçirilib. Mötəbər turnirdə komandamızın 3 üzvü yüksək nəticə əldə edib. Fərid Səlimov və Oxçu Şahmuradov yarışı gümüş mükafatla başa vurublar. Fərid Allahverdiyev isə bürünc mükafata layiq görülüb. Finala qədər gəlincə mənim 2 Braziliyalı rəqibim var idi. Hansılar ki, bu idman növü məlum məsələ Braziliyada yaranıb. Çətinliklə də olsa maksimum çalışdım ki, əlimdən gələni göstərim. Finala qədər irəlilədim, yəni şükürlər olsun. Bu nəticəmdən də razıyam. İnşallah məqsədimiz çempion olmaqdır növbəti il. Bu nəticə ilə 82 kilogram çəki dərəcəsində dünya reyting cədvəlində ikinci pilləyə yüksələn idmançımız qarşıdakı yarışlar barədə də məlumat verib. Yarışlarımız bəli var. Əgər pandemiya artıq bitsə, bizim Hong Kongda yarışımız var, dünya çempionatı, Moskvada var yarışımız. Amma ki, pandemiya olsa, yəqin ki, böyük ehtimal onlayn şəkildə bunlar hamısı keçiriləcək. Qarşıdakı yarışlarda daha uğurlu nəticələri hədəfləyən komandamız hazırlığı intensivləşdirib.